Bugün səhər saatlarından demək olar ki, paytaxtın bütün ərazilərində geniş miqyaslı iməzirlər təşkil olunub. İməzirlər ən çox həm paytaxt sakinlərinin, eləcə də şəhərimizə gələn qonaqların istirahat etdiyi məkanlarda reallaşıb. Ümumiyyətlə isə günün sonuna qədər bu işlər hansı miqyasda həyata keçiriləcək, nə qədər küçə və prospektlərdə bu işlər reallaşacaq, bununla bağlı bizə ətraflı məlumatı Bakı Şəhər İcra Hakimiyyətinin şöbə müdürü Ayaz Hüseynov verəcək. Ayaz mənim, hər vaxtınız xeyir olsun. Buyurun. Deməli, bildiyiniz kimi son günlərdə Bakı şəhərində beynəlxalq səviyyəli müxtəlif tədbirlər keçirilir. Bu tədbirlə bağlı olaraq artıq şəhərdə qonaqlarımızın, möhtəbər qonaqlarımızın, eyni zamanda turistlərin sayında kəskin artım müşahidə olunur. Və havanın xoş keçməsi, yaz-yay mövsümünə keçinə əlaqədar olaraq sakinlərimiz tərəfindən də parklara, istirahat mərkəzlərinə kütləvi axın müşahidə etmək olur. Bununla bağlı olaraq artıq təbii ki, yaşıllıqların saxlanması, qorunması, təmizliyin, səliqə-səhmanın saxlanması daha da diqqətimizdədir. Bugün Bakı Şəhər İcra Hakimiyyətinin müvafiq strukturları tərəfindən növbəti dəfə deməli, geniş miqyaslı daxili iməzi tədbirləri həyata keçirilir. Bu tədbirlərlə əlaqədar olaraq küçə və prospektlərin xüsusi maye və şamponlarla yuyulması, yol ətrafı bardurların, məhəcərlərin yuyulması, işıq dirəklərinin yuyulması işləri həyata keçirilir. Eyni zamanda yol ətrafında yerləşən yaşıllıqların tozlardan yuyulması, diblərinin belirlənməsi işləri həyata keçirilir. Mövsümə uyğun, iqlimə uyğun ağacların əkilməsi və gözəl gül kompozisiyalarından ibarət əkillər əkilir. Və bu işlərlə paralel olaraq küçə və prospektlərdə yerləşən ictimai yaşayış obyektlərinin bütünləri yuyulur. Dayanacaqların yuyulması, onun ətrafının yuyulması işləri həyata keçirilir və bu tədbir mütəmadi olaraq davam etdiriləcək. Və artıq buradan həm də fürsətdən istifadə edib ictimai yaşayış obyektlərinin sahiblərinə, ticarət obyektlərinin sahiblərinə, dövlət təşkilatlarının rəhbərlərinə bu tədbirdə fəal olmağa, aktiv olmağa çağırırıq və bu prosesə qoşulmağa çağırırıq. Çox sağ olun, ətraflı məlumata görə. Bəli, onu da qeyd edək ki, bugünün sonuna qədər 550-dən çox küçə və prospektin yuyulması nəzərdə tutulub. Bizim hələ ki sizə çatdıracaqlarımız bu qədər. Söz yenidən sizlədir.